yorgunluğu anında ise bir pop şirəsiyle yola devam etmək. Pop, uğurun tamı. Hər kəsdən xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Toğuzu Nağdam kəndi Ermənistan Silahlı Qüvvələrinin ateşinə məruz qalıb. APA-nın məlumatına görə Ermənistan Silahlı Qüvvələri bugün kəndi ilçaplı silahlardan ateşə tutub. Ateş nəticəsində Ağdam kəndinin sakini Qarı Yusifovun evinə və həyətyanı sahəsinə dəyib. Sakinlər arasında xəsarət alan olmayıb. Qarabağdakı qondarma rejimin lideri Arayk Arutyunyan Nikol Paşinyanla birlikdə 100 minlik xalq ordusu yaradır. Görünür, Ermənistan ikinci dəfə öz müqəddəratını həll etmək istəyir. Düşmənin müharibə romantikası ilə alışıb yanan çağırışlarına layiqli cavab verməli. Bu sözləri Axar Aza politolog Turab Rzaev Dağlıq Qarabağ separatçılarının lideri Arayk Arutyunyanın sülh danışıqlarına qarşı çıxması haqda danışarkən deyib. Politologun sözlərinə görə Arutyunyanın sülh danışıqları ilə bağlı səsləndirdiyi son fikirlər bir daha onu göstərir ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin danışıqlar yolu ilə həlli mümkün deyil. Arutyunyanın sözlərinə görə danışıqları müzakirə etmək yox, müharibəyə hazırlaşmaq lazımdır, danışıqlar olmayacaq. Bundan öncəki illərə fikir versək, görə bilərik ki, tərəflər arasında vaxtaşırı görüşlər keçirilir, təkliflər irəli sürülür, həmsədirlər tez-tez təmas xəttində monitorinqlər keçirir. Yəni, danışıqlar prosesinin konkret bir predmeti var idi. Bugün isə vəziyyət tam tərsinə cərəyan edir. Hazırda danışıqlar prosesi kağız üzərində gedir. Keçmiş Xarici İşlər Naziri Elmar Məmmədiyarovun son səfərləri, eyni zamanda Ceyhun Bayramovun Moskvaya son səfəri bir daha onu göstərdi ki, danışıqlar prosesi deyilən bir anlayış artıq qalmayıb. Həmsədirlər faktik olaraq gözdən pərdə asmaqdan başqa bir işə yaramır. Politologun sözlərinə görə Arutyunyanın son bəyanatı əslində 2018-ci ildə Ermənistanda hakimiyyət dəyişikliyindən sonra Nikol Paşinyanın yürütdüyü siyasətin məntiqi davamı və nəticəsidir. Ermənistan tərəfi hazırda nəinki münaqişəni danışıqlar yolu ilə həll etmək, ümumiyyətlə bizimlə bu məsələ ətrafında danışmaq belə istəmir. Halbuki Nikol Paşinyan hakimiyyətə gələrkən verdiyi ilk vəd Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsini qısa müddətdə həll edəcəyidi. Düzdür, Azərbaycan torpaqlarının işğalında şəxsən iştirak etmiş Qarabağ klanının hakimiyyətdən getməsindən sonra bir çoxlarında belə təsəvvür var idi ki, münaqişənin nizamlanması üçün əlverişli şərait yaranacaq. Lakin vəziyyət elə bir hal alıb ki, Ermənistan formal sülh çağırışları belə etmir. Paşinyan faktik olaraq indiyədək aparılan danışıqlarda masa üzərində olan sənədlərdən imtina edib. Bu uzun illər ATƏT-in həmsədirlərinin iştirakı ilə aparılan danışıqlar prosesinin pozulması deməkdir. Amma beynəlxalq vasitəçilər bu qeyri-konstruktivliyə görə Ermənistan rəhbərliyinə sərt etiraz bildirməyi lazım bilməyib. Bütün bu situasiya bir daha onu göstərir ki, Azərbaycan işğal edilmiş torpaqlarını yalnız və yalnız müharibə yolu ilə geri qaytarmalıdır. Çünki Ermənistan ordusu bugün müdafiəyə yox hücuma hazırlaşır. Bu da azmış kimi Gəncə və Mingəçevirə zərbələrin vurula biləcəyi haqda hədə qorxu gəlir. Təlimlərdə Azərbaycan ordusunun şəxsi heyətinin yüksək döyüş hazırlığı və müasir qurğulardan xüsusi həssaslıq və bacarıqla istifadə etməsi düşməni narahat etməyə bilməz. Bunu Qaynar İnfoya açıqlamasında Azərbaycan ordusunun maddi-texniki təminatını şərh edərkən ehtiyatda olan zabit Cərula Ağayev deyib. Onun sözlərinə görə Azərbaycan ordusu hər an baş verə biləcək müharibəyə həm fiziki, həm maddi-texniki, həm psixoloji, həm də mənəvi hazırdır. Ayıq-sayıq ordunun şəxsi heyəti əli tətikdə əmr gözləyir. Orduda döyüş ruhunun yüksək olması ilə yanaşı lazımi təchizat maddi-texniki təminat da dövlət tərəfindən komplektləşdirilib. Ümumiyyətlə, ordu qurulanda hər an ola biləcək döyüş əməliyyatlarına düşmən tərəfin hücum və müdafiə sistemlərinə uyğun hazırlıq görülür. Bütün taktiki tərəfləri savadlı hərbi kontingentlər qiymətləndirir və müvafiq tədbirlər planı hazırlanır. Ona görə də əminliklə deyə bilərik ki, bugün Azərbaycan ordusu istənilən döyüş tapşırığını qüsursuz yerinə yetirməyə tam hazırdır.
Ehtiyatda olan zabit bildirib ki, inkişaf etmiş ölkələrdən aldığımız silah-sursatlar, hərbi texnikalar, döyüş vasitələri düşmənin istənilən zərbəsini dəf etməyə imkan verir. Bunu keçirilən 20 miqyaslı təlimlərdə də dəfələrlə görmüşük. Hətta Ermənistanın keçmiş prezidenti Robert Koçaryanın tərəfdarlarından biri Mirsop Musaylyan adlı Facebook sosial şəbəkə istifadəçisi baş nazirin arvadı Anna Akopyanın şəklini paylaşaraq onların xalqa avam yerinə qoyduqlarını yazır. Bildirir ki, Türkiyə Azərbaycanla birlikdə ciddi təlimlər keçirir, bu ərarvat isə Ermənistanda meymunluq edirlər. Bunlar Ermənistanı özləri üçün əyləncə qurğularına çeviriblər. Ermənilər baş nazirlərinin meymunluğunu etiraf edir, fotofakt göründüyü kimi istənilən hərbi təlimlərimiz Ermənistanı ciddi narahat edir. Çünki təlimlərdə şəxsi heyətin yüksək döyüş hazırlığı və müasir qurğulardan xüsusi həssaslıq və bacarıqla istifadə etməsi düşməni narahat etməyə bilməz. Ona görə də reallığı görən erməni cəmiyyəti və aktivistləri baş nazirin meymunluğunu etiraf edirlər. Başqa sözə gərək qalmır, artıq erməni cəmiyyəti də anlayır ki, Azərbaycan ordusunda ciddi təlimlər getdiyi halda Paşinyan hakimiyyətə erməni cəmiyyətini aldatmaqla məşğuldur. Azərbaycanın Şahdəniz 2 qaz kondensat yatağından çıxarılan təbii qaz Transanadolu qaz boru kəməri vasitəsilə Avropaya test rejimində daşınmasına başlanılıb. Oxu24.com-un Türkiyə mətbuatına istinadən verdiyi məlumata görə qaz Türkiyə Yunanistan sərhədində birləşən Transadriatik qaz boru kəməri ilə Adriatik dənizini keçəcək və İtaliyaya qədər çatdırılacaq. Mənbələr TAP-a test üçün və hətta xəttə qalacaq qədər sınaq məqsədi ilə qazın vurulduğunu, eyni zamanda TAP-ın 2021-ci ilin 1-ci rübündə tam gücü ilə fəaliyyət göstərəcəyini bildiriblər. Qeyd edək ki, Cənub Qaz Dəhlizi layihəsinin bir hissəsi olan TAP kəməri ilə Şahdəniz 2 layihəsi çərçivəsində hasil olunan qazın ilkin olaraq ildə 10 murt kub metrinin Avropaya nəqli nəzərdə tutulur. Bu boru kəməri Yunanistan, Albaniya və Adriatik dənizindən keçməklə İtaliyanın cənubuna qədər uzanacaq. Prezident İlham Əliyev sentyabrın 2-sində Yunanistanın səfiri Nikolos Piperikosun etimadnaməsini qəbul edərkən etdiyi çıxış diplomatik qəbul ənənələrində yenilik olmaqla yanaşı rəsmi Bakının xarici siyasətində yeni qaydaların elanı idi. Bu çıxış səfirlərin etimadnamələrinin qəbul olunduğu ənənəvi diplomatik görüş formatından kənara çıxıb və kifayət qədər açıq qəti fikirlərlə yadda qaldı. Prezident kifayət qədər açıq və qəti şəkildə Yunanistanla münasibətlərdəki soyuqluğun səbəblərini qeyd edib, xüsusən də rəsmi Afinanın Ermənistanla hərbi sahədə əməkdaşlığı məsələsini qeyd edərək Bakının bundan narahatlığını ifadə edib. Mərasimdə iki ölkənin səfirinin etimadnamələri qəbul olunub. Əvvəlcə ölkə prezidenti Yaponiyanın səfiri Junichi Vadanın etimadnaməsini qəbul edib və bu zaman Azərbaycan prezidenti Yaponiya ilə Azərbaycan arasında münasibətlərin uğurla inkişaf etdiyini, əməkdaşlığın çox geniş gündəliyi olduğunu diqqətə çatdırıb, fəal siyasi dialoq olduğunu bildirib. Lakin Yunanistan səfiri Nikolos Piperikosu qəbul edərkən prezident İlham Əliyev olduqca açıq şəkildə Azərbaycanın milli maraqlarını ifadə edib, Afinadan gözləntilərini qeyd edib. Yunan səfirli görüşün əvvəlində İlham Əliyev ixtisasici diplomat olduğunu, dünyanın ən nüfuzlu ali məktəblərindən birində diplomat təhsili aldığını və diplomatik qaydaları bildiyini xatırladıb, lakin eyni zamanda mövcud şərtlərdə səfirlə açıq danışacağını deyib. Prezident İlham Əliyev Yunan səfirli görüşdə iki ölkə münasibətlərindəki bir neçə mühüm məqamı qeyd edib. Bunlardan birincisi iqtisadi mövzuda iki ölkə hökuməti arasında yaranan anlaşmazlıqdır. Azərbaycan prezidenti xatırladıb ki, bu məsələdə rəsmi Afinə dövlətlərarası əlaqələrdə tətbiq olunan qaydalara məsuliyyətsiz yanaşıb və əvvəlki hökumətin üzərinə götürdüyü öhdəliklərdən yayınıb. İkinci məsələ isə Yunanistanın və bu ölkənin sünni peyki olan Cənubi Kipr hökumətinin işğalçı Ermənistanla hərbi sahədə əməkdaşlığı idi. Azərbaycan prezidenti xatırladıb ki, Ermənistanın işğalçı siyasəti davam edir və Yunanistan hakimiyyətinin Ermənistanla hərbi sahədə əməkdaşlığı Azərbaycanı narahat edir. Sitat, əməkdaşlığın bu üçtərəfli formatı bizi narahat edir. Əlbəttə ki, hər bir ölkə nəyi doğru düşünürsə, onu da edir. Buna görə biz bunu bloklamaq və ya istənilən şəkildə qarşısını almaq mövqeyində deyilik. Lakin hesab edirəm ki, bunun bizi narahat edən məsələ olduğunu məndən işitməyiniz yaxşıdır və bunun niyə görə baş verdiyini mən izah etdim. Ermənistanın torpaqlarını işğal edən Azərbaycan deyil, Ermənistan Azərbaycanın ərazisini işğal edib. Bu da bütün beynəlxalq təşkilatların sənədlərində öz əksini tapıb. Və nəhayət, üçüncü məsələ Aralıq dənizinin şərq hissəsində hazırda davam edən Yunanistan və Türkiyə arasında gərginlikdir. Azərbaycanın dövlət başçısı qəti və aydın şəkildə Türkiyəni dəstəklədiyini və bu dəstəyin qeydsiz-şərtsiz davam edəcəyini bildirib. Sitat, biz heç bir tərəddüd etmədən Türkiyəni dəstəkləyirik və bütün hallarda dəstəkləyəcəyik. Biz eyni dəstəyi Türk qardaşlarımızdan da görürük.
Onlar Azərbaycanı bütün məsələlərdə dəstəkləyirlər və biz onları bütün məsələlərdə dəstəkləyirik, o cümlədən Şərqi Aralıq dənizində kəşfiyyat məsələsi ilə bağlı. Mən istəyirəm ki, siz bizim mövqeyimizi biləsiniz. Bu mövqe mənim göstərişimlə artıq Azərbaycan hökuməti tərəfindən rəsmi açıqlanmışdır. Sizə bir daha deyə bilərəm ki, Türkiyə bizim üçün təkcə dost yox qardaş ölkədir və türklər bizim qardaşlarımızdır. Beləliklə, bütün məsələlərdə biz onların yanında olacağıq. Qeyd olunan 3 məsələdən biri hökumətlər arası saziş haqqında olsa da, əsas diqqət çəkən digər ikisi siyasi mövzudur. Prezident İlham Əliyev açıq şəkildə Azərbaycanın milli maraqlarının ən vacib məsələ olduğunu, burada açıq heç bir diplomatik, ütülü söhbət olmadan konkret mövqe qoyulduğunu qeyd etdi. Ölkə başçısı bildirdi ki, Yunanıstan və Kiprin Ermənistanla hərbi siyasi əməkdaşlığı Azərbaycanı ciddi narahat edir. Və rəsmi Bakı bu məsələyə hansı siyasi və ya diplomatik mülahizələrə görə sakit yanaşmaq fikrində deyil. Torpaqların işğalı mövzusu Azərbaycan üçün bir nömrəli məsələdir. Bu məsələdə güzəşt örtülü danışıqlardan söhbət gedə bilməz. Məlum olduğu kimi bundan əvvəl Ermənistana silah satdığı məlum olan Serbiya və silah tədarükündə ötürücü rol oynayan Gürcüstana rəsmi Bakı sərt reaksiya verdi və əsaslı izahat tələb etdi. Daha sonra Rusiyanın Ermənistana silah göndərməsi faktı məlum olub və bu dəfə prezident İlham Əliyev narahatlıq və narazılığı birbaşa Rusiya dövlət başçısının diqqətinə çatdırıb. Üstəlik, rəsmi Bakı müxtəlif kanallarla Rusiyadan daha tutarlı açıqlama tələb edib. İndi isə növbəti ölkə Yunanistan olub. Azərbaycan işğalçı Ermənistanla hərbi sahədə əməkdaşlıq edən Yunanistanı ən yüksək səviyyədə açıq şəkildə etirazını və qınağını çatdırdı. Yəqin ki, sırada Ermənistana dəstək olan digər dövlətlər də var. Lakin ən əsası budur ki, Azərbaycan hakimiyyəti Ermənistana silah və hərbi yardıma qarşı prinsipial xəttini ortaya qoyub. İrəvanla hərbi əməkdaşlıq edən ölkələrə qarşı Azərbaycan cavab addımları atacaq. Bakı bu məsələdə susmaq fikrində deyil. Türkiyə məsələsinə gəlincə, bu qardaşlıq dəstəyi ilə yanaşı Yunanistan hakimiyyətinin Ankaraya qarşı müxtəlif ölkələrdən ibarət siyasi ittifaq formalaşdırmaq cəhdinə cavabdan gedirdi. Prezident İlham Əliyev konkret şəkildə Türkiyəni dəstəklədiyini və bu məsələdə açıq hərəkət etdiyini bildirdi. Eyni zamanda unutmaq olmaz ki, Aralıq dənizinin şərq sahilindəki enerji ehtiyatlarının istismarı ilə bağlı yaranmış mübahisədə Türkiyə haqsız tərəf deyil. Lakin Yunanistan hökuməti həm Avropada, həm də yaxın şərqdə Türkiyə ilə münaqişədə olan ölkələri ona qarşı qaldırmağa və bununla da öz mövqeyini möhkəmləndirməyə çalışır. Yeri gəlmişkən bu ilk hadisə deyil. Prezident İlham Əliyev 2014-cü il aprelin 24-də Praqada dövlət və hökumət başçılarının iştirakı ilə Şərq tərəfdaşlığı proqramının 5 illiyinə həsr olunan sammitdə o vaxt Ermənistan prezidenti Serj Sarkisyanın Türkiyəyə qarşı hücumlarına sərt cavab verərək bildirmişdi. Ermənistan prezidenti burada fürsətdən istifadə edərək Türkiyəyə yenidən hücum edir. Bunu etmək asandır, çünki bu masa arxasında Türkiyə nümayəndələri yoxdur. Ancaq mən buradayam və Türkiyə-Ermənistan sərhədinin niyə bağlı olduğunu deyə bilərəm. Nəticə etibarilə Tovuz hadisələrindən sonra Azərbaycan xarici siyasətində yeni bir yanaşma üslub özünü göstərir. Azərbaycan hakimiyyəti təcavüzkar Ermənistana qarşı və eləcə də bu ölkəyə hər hansı formada dəstək verən dövlətlərə qarşı daha qətiyyətli və sərt mövqe nümayiş etdirir. Bu artıq xarici siyasətin əsas elementlərinə çevrilir. Ötən gün yeni səfirin etimadnaməsini qəbul edən prezidentin çıxışı bunu bir daha göstərdi. Bundan əvvəlsə dost və müttəfiq Gürcüstana tərəfdaş ölkə Serbiyaya və ən əsası Rusiyaya qarşı qoyulan bu mövqe onu göstərir ki, erməni məsələsində heç bir halda güzəşt ola bilməz. Bu xətt digər ölkələr üçün də xəbərdarlıqdır. Həm işğalçı, həm də işğala məruz qalan ölkə ilə bərabər münasibətlər ola bilməz. Sentyabrın 4-dən etibarən Türkiyədə toy və nişan kimi mərasimlərin müvəqqəti olaraq keçirilməyəcək, daha doğrusu müəyyən məhdudiyyətlərlə yalnız bir saat ərzində keçiriləcək. Həmçinin bəyləgəlinin birinci dərəcəli yaxın qohumlarının yaşı 65-dən yuxarı, 15-dən aşağı olarsa nikah mərasiminə buraxılmayacaq. Nikah mərasimində oyun oynanılması kütləvi yemək içmək qadağandır. Azərbaycanda toy və yas mərasimlərində hansı xüsusi qaydalar tətbiq etmək olar? Yaxın aylara kimi karantin rejimi davam edərsə, məhdud sayda sosial məsafə və maksimum iştirakçı sayı həddi müəyyən olunmaqla məclislər keçirilə bilərmi? Bir az xəbər verir ki, bununla bağlı son xəbər azı deputat Cavid Osmanov danışıb. Deputat bildirib ki, bugün pandemiya ilə bağlı qoyulan qaydalar bir müddət davam etsə məqsədə uyğundur. Mənə elə gəlir ki, qarşıdan gələn payız mövsümünü gözləməliyik. Mütəxəssislərin verdiyi rəyə görə payızda yoluxma halının çox olması ehtimalı var. Noyabr ayında qrip virusunun yayılması mövsümü başlayacaq. Düşünürəm ki, həmin vaxta kimi hər kəsin tələsmədən gözləməsi daha yaxşı olardı. Ondan sonraki mərhələdə mövcud vəziyyət analiz və təhlil edilərək, yəni koronavirusun statistika və yayılma göstəricilərini yenidən baxıldıqdan sonra Nazirlər Kabineti yanında operativ qərargah qərar qəbul edəcək. Həmin mərhələdən sonra belə toy və yas mərasimlərinin keçirilməsində əvvəlki qaydalara qayıtmaq düzgün olmazdı.
Mən hesab edirəm ki, 65 yaşlı insanların mərasimlərdə iştirakı karantin bitənə dək qaydalar qoyulsa belə davam etməlidir. Bizim toy və yas mərasimlərində də Türkiyədəki kimi 65 yaşlı insanların iştirakına qadağalar qoyulsa yaxşı olar. Eyni zamanda biz Türkiyə praktikasına istinad ediriksə, həmin qaydaların tətbiqinin ilkin nəticələrindən sonra vəziyyəti bir daha təhlil edib bu qaydaları tətbiq edə bilərik. Bütövlükdə kütləvi tədbirlərin keçirilməsi istənilən halda çox təhlükəlidir. Kütləvi tədbirlərin keçirilməməsi karantin bitənə dək davam etməsi məqsədə uyğundur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin özünü məşğulluq proqramına dəstək məqsədi ilə kommersiya banklarının həyata keçirdiyi özünü məşğulluğa dəstək layihəsinə qoşulmaq istəyən vətəndaşların müraciətlərinin qəbulu davam edir. Nazirlikdən Unikal Orqa verilən məlumata görə işsiz az təminatlı şəxslər, əlilliyi olan şəxslər, şəhid ailəsi üzvləri, məcburi köçkünlər, ünvanlı sosial yardım alanlar və həssas qruplardan olan digər şəxslər layihəyə cəlb ediləcək və onlar üçün bankların dəstəyi ilə kiçik bizneslər yaradılacaq. Bu il ərzində layihəyə qeyd edilən kateqoriyalardan olan 1000 nəfər işsiz şəxsin cəlb edilməsi nəzərdə tutulur. Proqram çərçivəsində aşağıda qeyd olunan fəaliyyət istiqamətləri üzrə kiçik bizneslərin qurulması üzrə aktivlər təklif edilə bilər. Layihəyə cəlb edilmək üçün e-sosial portalında məşğulluq alt sistemində və ya aşağıda qeyd olunan e-mail ünvanlarına müraciət edilə bilər. Proje İctima Sosial Gövaz Məskunluq bunu az mail göndərilərkən şəxsin ad soyadı, faktiki ünvanını və əks əlaqə vasitəsi göstərilməsi zəruridir. We'll be right back.